Manatdan da qiymətlər o civarda satılır. Meşə balı da hardasa 40 manat, 35 manat, 30 manat civarında belə. Hədəki var hansı növdür balı? Bu dağ balıdır. Dağ balıdır. Elə o da dağ balının, çəmən balının pətəyidir. 39 rayondan 275 arıçının iştirak etdiyi bal yarmarkasında satışa çıxarılan məhsulun həcmi artıb. Nə az, nə çox 120 ton arıçılıq məhsulu alıcılara təqdim olunur. Bunun 105 tonu bal, 12 tona yaxını arı şanı, 3 tonu isə digər məhsullardır. Biz Qəbələdən gəlmişik, 5 növ çeşiddə bal gətirmişik. Meşə balı, cökə balı, qaratikan balı, akasiya balı, bir də may balı gətirmişik. Ən çox tələbat hansınadır? Vallahi alıcılar çox qaratikan balını, may balına çox üstünlük verirlər. Bəzi alıcılarımız var ki, şabalıd balına çox üstünlük verirlər. Hər balın özünə məxsus öz gözəlliyi, öz malicəvi əhəmiyyəti olduğuna görə müxtəlif çeşiddə ballardan alırlar. Biyan məhsulu getmişəm balın. Ramka da getmişəm, gülən də getmişəm, çiçək tozu da getmişəm. Hamısı, bura gələn hamısı biyandır bunlar. Necə hazırlanır onun istehsal prosesində bizə danışın? Bu biyan bitkisi mayın 15-də çiçəkməyə başlayır, bir ay çəkir müddət. Biyanın gülündən, arı ondan işləyib gətirir. Qiymətlərə gəldikdə isə məbləğ məhsulun çeşidindən və maya dəyərindən asılı olaraq dəyişir. 20-70 manat arasındadır. Çiçək balı, cökə balı, qaratikan balı gətirmişəm. Qiyməti də ki, münasib qiymətdə 30 manatdır. Bax, belə gözəl də ballarım var. Alıcıları ən çox maraqlandıran məqam isə məhsulun keyfiyyətidir. Yarmarkadan əvvəl məhsullardan nümunələr götürülərək laboratoriya şəraitində yoxlanılır. Standartlara uyğun gələn balın satışına icazə verilir. Keyfiyyət göstəricisi aşağı olanları isə yarmarkaya çıxarılmasına icazə verilmir və həmin arıçının yarmarkada iştirakı qadağan olunur, həmin yarmarkada. Amma həmin məhsulların yarmarka başa çatdıqdan sonra fermerə təhvil verməsi həyata keçirilir ki, belə keyfiyyətsiz məhsulların hansısa bir formada yarmarkada deyil də yarmarka ətrafında digər ərazilərdə satışına icazə verilməsidir. Gənclik metro stansiyasının yaxınlığında fəaliyyət göstərən bal yarmarkası sentyabrın 29-na qədər hər gün səhər saat 9-dan axşam saat 7-yədək açıq olacaq. Vüsal Arifsoy, Zaur Bayramov, Lalə Məmmədova, ASTV Xəbər.